Belə gənclər, növbəti başlığımız exclamatory sentence-dir, yəni nida cümlələri. Bir dənə deyə bilərsinizmi? Mənim ekranımı görürsünüzmü siz hal-hazırda? Bəli. Bəli. Aynen, okey. Mövzumuzun başlığını yazaq. Deməli, exclamatory sentence dediyi nədir? Nida cümlələri. Məsəl üçün, Azərbaycan dilində bir yanaşma desək, tutaq ki, bir gül var qoxladığın və deyirsən ki, necə də gözəl qoxur. Və yaxud da ki, gözəlliyinə heyran qalmışsan, deyirsən ki, necə də gözəl güldür. Yəni, gördüyün nəsnəyə heyrətləndiyin an Azərbaycan da verdiyin o nida cümləsi, yanaşması elə bizdə ingilisində də elədir. Yəni, yazaq bir dənə nümunə. Deyək ki, elə sizlərdən istifadə eləyək. Deyək ki, Qasım necə də çalışqan oğlandı. What a diligent boy Gasim is. Bu cümlədə biz what-dan istifadə edərək nida cümləmizi qurmuş olduq. Bəs burada diqqət eləməli olduğumuz məsələlər nədir? Deməli, birincisi, mütləq ismə diqqətdən baxın. Əgər isim sayıla bilən təkdirsə, onun qabağında en artikilini vermək lazımdır. Burada diligent'in ilk səsi, di səsini verdiyinə, samit səsi verdiyinə görə e artikilindən istifadə elədik. Amma boy oğlan sözü tək olduğuna görə əlbəttə ki, e-nin istifadəsinə qərar vermişik. İkinci bir məsələ. Bəs bunun quruluşu nədən ibarətdir? Bunun quruluşu ondan ibarət ki, what-lu cümlələrdə həm isim, həm mübtəda olmalıdır. Bir dəqiqə səliqəli yazaq bunu. Tamam, bunu da vurguladıqsa başqa hansı nüans ola bilər ki, biz burada məsəl üçün boyun qabanda artikl işlətməyərdik. Yazacı idi ki, onlar necə də çalışqan oğlandırlar. What diligent boys they are. İndi deyir ki, onlar necə də çalışqan oğlandırlar. Yenə biz buradan boysu isim olaraq vurğulayaq. Z-i də mübtəda olaraq işarələyək. Bəs deyə bilərsinizmi, niyə artikl yoxdur? Niyə en verməmişik bura? Bu cəm olduğuna göre oğlan söz. Bəli. Tamamilə doğrudur. İkinci bir məsələ. Bəs yazıb desəydi ki, tutaq ki, orada adamın əlində tutaq ki, deyək, meyvə şirəsi var və deyir, necə də dadlı meyvə şirəsidir. Deməli, what delicious juice it is. Yenə işarə eləyirəm. Cüz isimdir. It mübtədadır. Niyə yenə artikılı vermədik gənclər? Sağ olun. Bəli. Bax, what-la bağlı vurgulanan yerlərin bu səs ikisini görürsüz. Bir artikl məsələsi, iki həmin cümlələrdə isim və mübtədanın olması. Digər vacib məsələlərdən biri nədir? Bunun üzərində yenə göstərə biləcəyimiz. Burada qəsdən yaza bilərlər ki, is it? Yəni, xəbəri qabağa alıb oradakı mübtədanı son ata bilərlər. Olmaz. Belə bir quruluş səhvdir. Are they versus səhvdir. Is Qasım versus səhvdir.
Buna da dikkat edersin. Veyahut da ki qəsdən boyusu yazar, tutaq ki qəsdən yazar ki he is. What diligent boys he is olar mı sizce? Hayır. Bir neçə oğlanı nəzərdə tutaraq təkcə o deyə bilər mi o cümlədə? Xeyr. Mütləq bu boys'dan işlənən isimlə mübtəda da bir-birindən təkcə tək, cəmcə cəm olaraq uzlaşmalıdır. Buna da diqqət edirsiniz. Bura qədər anlaşılmayan bir şey var mı? Xeyr mi? Xeyr. Okey. Bəs biz yuxarıda yazdığımız cümlələri how ilə yazsaq necə olardı? Aha. Burada da anlayırıq ki, qardaş, biz nida cümlələrini təkcə what ilə qurmayacağıq. Bir də how ilə quracağıq. Baxaq görək necə qururuq. Birinci cümləmiz bizə deyir ki, Qasım necə də çalışqan oğlandı. Yenə o cümlənin üzərindən başlayaq. Deməli, how. Deməli, diligent. The boy is, bu bir. İki, yazacaq. How diligent Gasim is. Siz slayt aşağı çəkmədən yuxarıdakı cümlənin aşağıdakı cümlənin bir dənə zəhmət olmasa qarşılaşdırın. Bax yuxarıdakı cümlə strukturuna da baxın, buna da baxın. Görün fərq nədir orada. Ben burada zihni işlemesi. Bəli, birinci fərqi gördün. Bir de oğlan sözünü işlemesi. Tamam. Birinci fərq odur ki, how olan cümlelerde ne vereceksen, mübtədanın qabağında o z-ni təyin edin verəsən. Bu birinci məsələ. İkinci bir məsələ. How-lu cümlelerde həm isim, həm mübtəda olmayacaq. Təkcə nə olacaq? İsim. Mübtədə. Mübtəda olacaq. Bu bir. İkincisi o mübtəda həmişə pardon, o təyin edici z həmişə mi olacaq? Xeyr. Əgər orada biz xüsusi addan və yaxud da ki əvəzliklərdən istifadə eləsək, yəni yazsaq ki yenə how diligent he is. Biz bura z verə bilərik mi? Xeyr. Xeyr. Biz xüsusi adın və əvəzliyin qabağında o z-ni təyin edici verə bilmərik. Yuxarıdakı votlu cümlədən fərqi budur ki, yenə də eyni şəkildə deyir ki, Qasım necə də çalışqandı və ya oğlan necə də çalışqandı və ya da o necə də çalışqandı. Yenə də məna eynidir. Sadəcə yuxarıdakından fərqi budur ki, votlu cümlədə həm isim, həm mübtəda olur. Halı cümlədə ancaq nə olmalıdır? Aldım Ancaq mübtəda olmalıdır. Z də harda işlənir? Təyin edici ilə mübtədanın arasında. Bunu da yerinə diqqət eləyərsiniz. İkinci bir məsələ. Bəs qardaş, burada təkcə Z mi olacaq? Xeyr. Z-in əvəzinə işarə vəzifələrinin tək forması olan Z-si, Z-ti, isim cəmlənibsə onun qarşısında Z-iz, Z-oz və yaxud da ki, yerlik əvəzliklərindən, isimli yerliklərdən hər hansı birini verə bilərlər. My, your, his, her, our, their, hansı olur olsun. Yəni həmişə orada z görəcəksiniz deyə bir şey yoxdur. Ora z də, this də ola bilər. Əsas olsun. Əslində burada how diligent boy is versəydilər yanlış olardı. How diligent boy is ifadəsində mütləq o boyun qabağında z olmalıdır. This z olmalıdır. Okay? Təyin edici olmalıdır. Buna diqqət eləyərsiniz. Bura qədər anlaşılmayan bir şey var gənclər. Xeyir mi? Xeyir mi? Okay. Növbəti burada sənin qabağına çıxacaq bir başqa məsələni yazaq.
Növbəti məsələ əlbəttə ki, bəs hərəkət olan cümlələrdə necə yanaşacağıq? Məsəl üçün, desək ki, Əli gülü necə də nazikcə qoxlayır. Bax, belə bir maraqlı cümlə quraq. How gently Ali, pardon, buradan bunu zərfə çevirək. Ali smells the flower. Biraz uzun cümlə yazdıq, olsun, bir sadəsini də yazarıq. Gənclər, burada niyə zərf vermişik? Nəyi təyin edirik burada? Yes. Qoxlamağı, düzdürmü? Feili təyin edirik də, gənclər, elə deyil mi? Aferin. Və biz burada bilirsiniz ki, təyin edicimizi verməli idi gently ilə Ali'nin arasına. Yəni Ali ilə gently'nin arasına ze, his, her, this, that kimi ifadə verməli. Niyə verməmişik? Bayaq yuxarıda dedim. Çünki Ali xüsusi adı olan donqabana təyin edici verilməz. Bu Z'nin how'ya heç bir dəxlisi yoxdur. Hətta mən burada a flower da yaza bilərdim. Bayaq dedim ki, halı cümlədə z olmalıdır, votlu cümlədə en olmalıdır, düzdür mü? Amma görürsən, halı cümləyə e veriblər. Mən dərsin başında dediyimə bir daha qayıdıram. Təyin edici o z, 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 yerlik əvəzi, işarə əvəzi harda olmalıdır? Mübtədanın qabağında Dedem olmalıdır. bak şimdi. Mübtədanın qabağında. Mən mübtədam flower'dı mı? Xeyr. Hayır, abi. Bəli, Süs Ali'dir. attım. Niyə Ali'nin qabağında o Z'ni verə bilməmişəm? Bir daha soruşuram. Çünki o xüsusi bir isimdir. Onu da vermək olmaz. Aydındır. Bak. İndi, Bak. qəsdən testlərdə yazacaqlar belə zərf olan cümləyə what. Yadınızda saxlayın. Siz keçən dərsimizdə o Güvənin 239-cu səhifəsindəki tablodan da öyrəndiniz. Zərfin sualı nə idi? How? Düzdür mü? Biz zərfə what-la sual verə bilərik mi? İndiyənə qədər hiç öyrənmişik ki, what-u biz zərfin sualı kimi istifadə edək. Yox. What-u nə sualı kimi öyrənmişik? Mübtədanın sualı və tamamlığın sualı kimi. Düzdür mü? Hətta təyinin sualı kimi də öyrənmişik, amma ismin təyininə aid bir yanaşmada öyrənmişik də hansı mənasında. Amma biz what-dan zərfin sualı kimi istifadə edəməmişik. Ona görə zərf olan cümlələrdə what görsəz, atın geçsin. Aydındır. Burada indi sizə bir məsələyə mən dolayı şəkildə toxundum. Xatırlayırsınız, zərf mövzusunda bəzi feillər var idi ki, biz onlarda iki məna görürdük. Smell, bir qoxlamaq, bir də iyi vermək. Taste, dadmaq, dad vermək. Düzdür mü? Və bunların verdiyi mənaya görə biz sifət və zərf arasında seçim eləyirdik. Əgər əli nəyisə qoxluyursa burada hərəkət var. Bizə nə lazımdır? Zərf lazımdır. Yox, gül özü qoxursa biz bura sifət verərik, zərf. Sifət verərik. Nə deyirdik? Hərəkət olmayan yerə nə verməliyik, qardaş? Sifət verməliyik. Bax belə. Məsəl üçün, desək ki, gül necə də gözəl qoxur. Gəl yazaq onu. How nice the flower smells. Mən burada nədən istifadə elədim? Sifətdən. Niyə? Niyə? Çünki mənim burada smell ifadəm hansı mənadadır? İyi vermək. İyi verməkdə hərəkət var mı? Yox. Hayır. İyi verməkdə hərəkət olmayanda onu nə ilə təyin edirik? Sifətlə. Aydındır. Bax,
Bu məsələdə tez-tez qabağına çıxacaq digər məsələlərdən biridir. Belə əziz qardaşlar, bu məsələdə toxunulacaq hər şeyə toxunduğuma inanıram. İndi testlərdən də bir iki nümunə izahdan sonra baxarıq, görərik nə problem var. Belə, izahı sonlandırıram. Hər hansı bir sualınız varsa buyurun soruşun. Xeyr, mənim yoxdur. Hə, Allah.